İsrail'in İran'ın konsolluk binasına raket ateşi ve Tehran'ın gözlənilən reaksiyası beynəlxalq aləmdə daşları yerindən oynadıb, Rusiya-Ukrayna müharibəsi arxa plana keçib. Referans Az Musavat Kama istinadən məlumat verir ki, bu sözləri Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politolog Elxan Şahinoğlu bildirib. Ekspertin sözlərinə görə, İsrail-İran müharibəsinin müxtəlif ölkələrin qərarlarına təsirləri hesablanır. Bu sırada ABŞ və Türkiyədən tutmuş Cənubi Qafqaz və Azərbaycana qədər dövlətlərin adları çəkilir. Qəzzanın aylardır bombalanmasına görə Türkiyə siyasi dairələrinin və cəmiyyətinin İsrailə nifrəti artıb. Amma Ankara İsrail-İran qarşı durmasına birmənalı mövqe bildirməkdə çətinlik çəkir. Çünki İranın Suriye rejimini dəstəkləməsi və bunu Suriyadakı diplomatik və hərbi mərkəzləri tərəfindən həyata keçirməsi Türkiyədə hər zaman mənfi qarşılanıb. İsrail də məhz Suriye rejiminə xidmət edən mərkəzlərdən birinə raket zərbəsi endirib. Bundan başqa İrandakı dairələrin PKK ilə qeyri-rəsmi təmasları da məlum faktdır. Buna baxmayaraq, Türkiyəli ekspertlər Suriye kimi İranın da qarışmasından ehtiyatlanaraq hesab edirlər ki, Tel Aviv'in planı məhz İranı qarışdırmaq, bu dövləti parçalayaraq Suriyanın gününə salmaqdır. Bunun isə Türkiyə üçün təhlükəli ola biləcəyi vurğulanır. Elxan Şahinoğlu deyib ki, Azərbaycan da İsrail-İran qarşıdurmasının və mümkün müharibəsinin müxtəlif nəticələrinə hazır olmalıdır. Türkiyə kimi Azərbaycan da qonşuluğunda müharibə istəmir. Amma Tehranın illərdir Azərbaycan əleyhinə açıq və gizli təbliğatının Ermənistana dəstəyini, hətta indiki qarışıq vəziyyətdə İran təyyarələrinin qonşu dövlətə hərbi texnika daşımasını arxa plana ata bilmərik.